üçün Azərbaycan Respublikasının Prezident yanında Gənclər Fondunun və Beynəlxalq Puan Mərkəzinin təşkilatçılığı ilə Xocalı soyqırımının 25 ilinə həsr olunan anım tədbiri keçirilib. Gənclər Fondunun icraçı direktoru Fərhad Hacıyev Xocalı soyqırımı qurbanlarının xatirəsini yad edərək bildirib ki, hadisədən 25 il ötməsinə baxmayaraq Xocalı faciəsi yaddaşlarda daha da möhkəmlənib. Fərhad Hacıyev bu qanlı tarixin dünya ictimaiyyəti tərəfindən hüquqi və siyasi qiymətin verilməsinin vacibliyini vurğulayaraq, son illər bu hadisələrin dünyada tanınması istiqamətində Xocalıya ədalət kampaniyası çərçivəsində mühüm tədbirlərin keçirildiyini qeyd edib. Tədbirdə Xocalı əqidlərin fədakar təbliğçi jurnalist Şamil Sabiroğlu iştirak edib, o gördüyü dəhşətləri təsvir edib. Onun tədbiri Üzeyir Hacıbəyli adına Bakı Musiqi Akademiyasının Baku Kəmbər Orkestra, Gənclər Kamera Orkestrinin çıxışı ilə davam edib. Orkestri baş dirijor prezident təqaüdçi Fuad İbrahimov idarə edib. Tədbirdə hökumət rəsmiləri, mədəniyyət xadimləri, ictimaiyyət nümayəndələri, gənclər təşkilatları, həmçinin Azərbaycan Respublikasının Prezidenti yanında Gənclər Fondunun krant almış fiziki şəxslər iştirak ediblər. Onun tədbirində görkəmli Azərbaycan bəstəkarı Qara Qarayevin Matəm Odası, Vasif Adıgözəlovun Qərənfil romansı, Fikrət Əmrovun Nizami simfoniyasının final hissəsi və tanınmış alman bəstəkarı Sebastian Bach'ın ariyası səsləndirilib. Cabir Məmmədov, Cəhmir Asmaoğlu, Cəlil Rəcəbli səsləndirilib.